dostlar. Şokoladlıyı basalım, basalım. Ben çelekli sevirəm. Yuska da şokoladlı. Yo. Vas tak delir? Vas. Ha, da da da. Вот молодец. Нет, нет, нет. Так делай. Вот так. Да, да, да. Вот час кушай. Молодец, зайчик, молодец, Николай. Красавчик, Юсуп, кушай, да. Молодец. Nece yaraşır sana köyne. Her gün köyne giyir dostlar, her gün. Mən ən sevdiyim marojna çiyələklidir. Ləzzət verir. Uşaqlar ki də dadlıdır, şokoladlı. Haçan gəlirəm Magdonsa, sırazı çiyələkli marojnanın dadına baxıram. Çox dadlı olur. Baxın. Ахадвигай. Верир отрава.